Galanews.com saytı xəbər verir ki, dünyaca məşhur kamerunlu cazmen Emmanuel Dibango koronavirus səbəbilə ölüb. Dibango'nun Facebook hesabından edilən açıqlamada 86 yaşlı sənətçinin COVID-19 səbəbilə öldüyü bildirilib. Saksafon ifaçısı Dibango Afrika ve Kamerun üçün bənzərsiz musiqinin tanıdılmasına xidmət edib. Çinin Hubei eyaletinin Wuhan şəhərindən bütün dünyaya yayılan koronavirus səbəbindən dünyasını dəyişənlərin sayı 16.587 nəfərə çatıb. Virusa yoluxanların ümumi sayı 382.000-dən çoxdur.